İsmailov Elman Ayetoğlu. İlk önce icazə verin bildirim ki, öz təşəkkürümü bildirim ki, Cənab Prezidentimiz bugün Azərbaycan Respublikasında işsizliyin aradan qaldırılmasında çox böyük bir layihədə göstərmişdir. Eləcə də Mehriban xanıma öz təşəkkürümü bildirmək istəyirəm. Bizə heç bir xəbərdarlıq olunmadan işdən fevral ayının 28-ci 2014-cü il tarixində heç bir xəbərdarlıq olunmadan işdən uzaqlaşdırılmışdır. Və yeni gələn şirkət Cesco ASC heç bir bir söz demədən mart ayının 15-inə qədər bizi işlədmiş və mart ayının 15-i günü səhər yığaraq sizinlə işləmək istəmir. Bu formada işdən uzaqlaşdırmışdır. Yəni heç bir işlə təmin olunmamışıq və Titan D MMC şirkəti heç bir kompensasiya da bizə ödəmək istəmir. Dəfələrlə müraciət olunub və müraciətimiz əsassız qalır. Müraciət olunub Titan D MMC-nin rəhbərliyinə, Cəmil Çaparlıya. Müraciət olunub Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə. Kirvan şəhəri bunun bu Titan D MMC-nin bizim balansımızda olmadığını bildirib yenidən göndərmişdir Bakı şəhərinə. Cavabı göndərib Bakı şəhərinə. Və üstündən bir müddət keçəndən sonra əmək müfəttişliyindən zəng vurulur və müəyyən suallar verilir, nə ilə əlaqədar aralanmışsınız. Yəni bu formada, yəni tam olaraq heç bir cavab bildirilmir. Heç bir kompensasiya şirkəti işlədi. Qanunla 3 gündən sonra bizə müqavilə bağlamalıdır. Biz işləyən müqavilə bağlanacaq. Yəni danış yenə. Ay, işə gəlmiş, əlimizə sınıq. Əsasnamə verin, o da verin. Deyirlər ki, yığılın idarənin qabağını razvod olacaq. Razvoda yığılmışı deyib siz işdən azasınız, sizlə işləmir. Cənab Prezidentimiz bildirdiyi kimi, Azərbaycan Respublikası vətəndaşının hüquqları tapdalanırsa, aidiyyatı qurumlar yaradmışdır. Və aidiyyatı qurumlara müraciət etməyi dəfələrlə televiziyada olan çıxışlarında bildirib və yuxarı qurumlara ta Cənab Prezidentin öz qəbuluna qədər getməyə hazır. Yəni, mənim timsalımda olan məndən başqa 101 nəfər daxil olmaq şərti. Bu havi ittihamı irəli sürülüb, bəli. Bizə ki, orada deyilib ki, yəni mart ayının birində bizə yığıldılar, yəni uşaqlar dedilər ki, bəs mart ayının birində hamımızı yığdılar, dedilər, biz sizinlə əməkdaşlıq eləyəcəyik, qapı açıqdır, kim işləmək istəsə, bizim iş prinsipimiz belədir, işləmək istəsə qalıb işləyəcək, biz heç kimi çıxarmırıq. Amma ayın 16-cı günü, uşaqlar da vurguladılar bayaqını, 16-cı günü bizə yığdılar, dedilər ki, biz sizinlə işləmirik, bizə əmr gəlib ki, bir nəfər kimi hamı çıxmalıdır. Əgər Vahabi təriqət söhbəti gedirdisə burada, niyə görə bəs bizim uşaqlardan orada qalıb işləyənlər var hal-hazırda? Əgər komanda gəlmişdirsə, hamı bir nəfər kimi çıxmalıdır, niyə görə o bir uşaqlar qalıb işləyib? Bu qədər uşaq burada qalan 896 nəfər qalıb çöldə. Əgər təriqətlə bağlıdırsa, desinlər ki, təriqətlə bağlıdır. Damğa vırırlar, yerə getmək olmur ona. Yəni, siz abi fabriklərə, zavodlara gedirik, yaxınlaşırıq, işlə bizi təmin edin, deyirlər ki, siz başqa dinin bir dənə mənim nə izahatım olub, nə də töhmətim olub, nə də mənim problemim olmayıb orada. Niyə indi 11 ilin ərzində indi çıxır ki ortaya ki, siz vahabisiniz, atıblar ortaya, harada yazılıb mənim, harada var bu vahabili, saqqalım var mənim, balağım qısadır mənim, haradan bunlar şərriyirlər, bizi bilmirəm. Məmurlar gizli şəkildə məktub ötürüblər. Ramil Suba bura gələndə Cənab Prezidentə mən müraciət edirəm. Xahiş edirəm bu işlə məşğul olsunlar, araşdırma getsin. Niyə görə bizi ləkələyirlər? Bizim ailəmiz var, uşaqlarımız var. Hər gün uşaq mənə durur deyir ki, ata işə gedmirsən. Niyə görə bizi bu hala salıblar bunlar? Mən şəxsən evdə otura bilmirəm. 11 ildə gətirsinlər, mənə desinlər ki, sənin problemin bu olub. Niyə görə bizi bu şəkildə ləkələyərək gəliydilər, kişi kimi gəliydilər, deyədilər ki, müqabiliz, vaxtınız qutarıb. İndi gedirik biz Cəmil Çaparlıdan xasiyyətnamə istəyirik ki, bizə heç olmadı xasiyyətnamə, tapışırıq var, sizə heç nə verilməsin. Bu nə deməkdir? Xahiş edirəm Cənab Prezidentdən, Mehriban Əliyevədən, yəni ki, bu işlərə
dəyiliklə baxsınlar. Çox xahiş edirik. Uşaqların çoxsu problemlə gələ bilmədilər bura. Sözümüz budur. Başqa elə də 5 nəfər ailə başçısı yox. Bir dənə mən işlə, yəni təmin edirdim ailəmi. İndi işsizəm. Mən nə ilə dolandırım? Həmişə də hazıram vətən uğrunda müharibə də olsa başda getməyə hazırıq. Ancaq bu vəziyyətlə bizi niyə görə gətirib bu yerə çıxardırlar, ləkələyirlər? Nəsə olsa biz yenə qalxacaq da ayağa. Prezidentin arxasında yox, dayağı yox. Xahiş edirəm bu işlərə baxılsın. Bizə xəbərdarlıq eləmədən, qanunla bizə 2 ay qabaqcadan xəbərdarlıq olunmalı idi. Biz özümüzə bir iş tapmalıydıq o qanunla. Xəbərdarlıq olunmadan bizi işdən çıxartdılar və biz kompensasiya da verilmir. Mən özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm. Yəni prezidentimizi Mehriban xanımı dəstəkləyirəm. Üzüm onlara tutub deyirəm ki, bizə köməkli eləsinlər. Bizim raşot pulumuzu versinlər. Bizim də evimiz var, bizim də dolanışıq. Bir dənə xahişimiz budur ki, bütün güc nazirlərinə üzümü tutub deyirəm ki, xahiş edirəm hamısından bizə köməkli eləsinlər. Bizim heç bir dövlətə qarşı heç bir fikrimiz yoxdur. Prezidentimiz yenə deyirəm, dəstəkləyirik. Lazım gələrsə biz həmişə hazırıq. Ki, xahiş edirəm, yəni bizə köməkli eləsinlər. Bizim bu Titan şirkəti bizim raşot pullarımızı versin. Çox sağ olun.